Xüsusi karantin rejimi dövründə paytaxt ərazisində koronavirus əleyhinə gücləndirilmiş kompleks tədbirlər davam etdirilir. Artıq 17-ci dəfədir kommunal təsərrüfat xidmətlərinin 40 ədəd xüsusi texnikası və 2000 nəfər əməkdaşı cəlb edildi. İcra Hakimiyyəti Mərkəzi Kommunal Təsərrüfat Departamentinin balansında olan binalarda departamentin əməkdaşları tərəfindən xüsusi qrafika uyğun olaraq binaların girişlərində, bloklarda, liftlərdə, həyətlərdə, həmçinin səkilərdə əlavə olaraq gücləndirilmiş dezinfeksiya işləri aparılır. Eyni zamanda məişət tullantılarının atıldığı konteyner meydançalarında da bu dezinfeksiya tədbirləri davam etdirilir. Burada qəbul olunmuş kimyəvi maddələrin toksikliyi nəzərə alınaraq əvvəlcədən kütləvi informasiya vasitələri ilə vətəndaşlarımıza məlumatlar çatdırılmışdır. Zərurət olmadığı təqdirdə küçəyə çıxmamaqları tövsiyə olunmuşdur. Xatırladaq ki, ölkə rəhbərliyinin Azərbaycanda koronavirus pandemiyası ilə mübarizə tədbirləri ilə bağlı tapşırıq və göstərişlərinə uyğun olaraq Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən paytaxtda bu epidemiyaya qarşı kompleks tədbirlərin davam etdirilməsində məqsəd vətəndaşlarımızı koronavirus pandemiyasından qorumaqdır.